Ne oldu bana, niye keyfin yoktu? Ana haberin yoktu, dolar gene kalkır. Kim der oğlum? Ağır günler haberlerini işittim, gene dolar kalkır. Allah boş söhbətdir. Azərbaycanda belədir. Kim nəşəyə bırakır, bütün ölkə yayılır. Ay yox, ya, Rusiyada, Türkiyədə hər yerdə gene dolar qalxır, gene başlayacaqlar. Ya kişi, boş söhbətdir mən sənə deyirəm. Mən özüm bax bütün pullarımı mahtda saxlayıram. 1.70-dən o tərəfə hara qalxır, səncə? Günün xəbəri. Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov bildirdi ki, inflasiyayla bağlı heç bir narahatçılığa ehtiyac yoxdur. Elə ki, manat öz stabilliyini qorumaqdadır və Nazim, mikrovalnovkada mənim 500 manatım olmalıdır. Tez qaçın, təcili dollar elə. Davay. Murat, o dedisə inflasiya olmayacaq, deməli olacaq.